Mingəçevirdə itlər 74 yaşlı kişiyə hücum edib. Hadisə şəhər sakini Zülfüqar Mustafayev parkda idman edərkən baş verib. Ayaq nahiyəsindən xəsarət alan sakin Mingəçevir şəhər xəstəxanasına çatdırılıb. Hər səhər yuxudan duranda Heydar parkında ana dilinin hər birisi arasında hərəkət edirəm. Bir sürü it çumdu mənə. Mən özümü bir təhər müdafiə elədim. Onlar məni dişləyəndən sonra əl çəkdilər. Apardılar xəstəxanaya. Tibbi yardım göstərəndən sonra evə buraxıldı. Vaksin vuruldu, bəli, davam edəcək 3 gündən bir. Hadisə ilə bağlı Mingəçevir Yaşıllaşdırma və Sanitar Təmizlik İdarəsindən şifahi olaraq Baku TV-yə bildirildi ki, şəhər küçələrində sahibsiz itlərə demək olar ki, az rast gəlinir. Çünki bir neçə aydır ki, onlar küçələrdə toparlanaraq insanlar üçün təhlükəsiz ərazilərə aparılıb. Şəhərdə az sayda rast gəlinən itlərsə sahibsiz deyil, sahibi olan itlərdir. Onların məsuliyyətsizliyi ucubatından bəzən bu itlər fərdi təsərrüfatlardan çıxaraq şəhər küçələrində gəzirlər. İdarədən o da bildirildi ki, şəhər ərazisində müasir it sığınacağının inşa edilməsi üçün hazırlıq işləri görülür.